Aparıcı aktyor Elcan Rəsulovun Elcanlı şouu yenidən başlayır. Elcan səhətində yaranan problemə görə şouunu yarımçıq qoymalı olduğunu açıqlayıb. O bildirib ki, yeni televizya mövsümündən proqram yenidən efirə gedəcək. Aktyor proqramın sentyabrın 18-də efirə gedəcəyini vurğulayıb. Əməliyyatdan sonrakı bərpa prosesi də artıq yekunlaşmaq üzrədir. Bizi istəyən, az da olsa bəyənən adamlar rəylərdə xeyirli olsunları əsirgəməsinlər. İstəməyənlər də öz kaprizdə fikirlərini bildirə bilərlər. Allah Hamınızı qorusun. Heç vaxt sağlamlığınızla sizi sınağa çəkməsin deyə Elcan əlavə edib. Qeyd edək ki, sənətçi ötkissəsindən əməliyyat olunmuşdu.